Bu gün Ali Məhkəmənin plenumun növbəti iclasında Prezident İlham Əliyevin mayın 13-də imzaladığı sərəncamla birinci instansiya məhkəmələrində təyinat alan 27 hakimin and içmə mərasimi keçirilib. Bu barədə Ali Məhkəmədən məlumat verilib. Bildirilib ki, Ali Məhkəmənin sədri İnam Kərimov yeni təyin olunmuş hakimləri təbrik edərək onlara gələcək fəaliyyətlərində uğurlar arzulayıb. Sədr yeni hakimlərə şərəfli hakim adını hər zaman uca tutmağı, ədalətli, vicdanlı və məsuliyyətli olmağı tövsiyə edib. Sonra hakimlər növbə ilə and içmə üçün kürsüyə dəvət olunub. Onlar məhkəmələr və hakimlər haqqında qanunun tələblərinə əsasən ədalət mühakiməsini Azərbaycan konstitusiyasına və qanunlarına tam uyğun olaraq qərəzsiz ədalətlə həyata keçiriləcəyinə, hakimin müstəqilliyini və ləyaqətini qoruyub saxlayacağına, yüksək hakim adına hörmət ruhunda davranacağına and içiblər. Hakim vəzifələrinə yeni təyin olunmuş şəxslərə hakimin xüsusi geyim formaları təqdim olunub.